Azərbaycanın Vaşinqtondakı səfirliyinin xidməti avtomobili atəşə tutulub. Hadisə oktyabrın 10-undan 11-inə keçən gecə baş verib. Sən kameraya çəkirəm? Bununla bağlı Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, baş vermiş hadisə ilə bağlı diplomatik nümayəndəliyimiz tərəfindən dərhal Amerika Birləşmiş Ştatlarının müvafiq qurumlarına məlumat verilib. Kamera görüntüləri qarşı tərəfə təqdim edilib. Məsələ ilə əlaqədar Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki müvəqqəti işlər vəkili 12 oktyabr tarixində Xarici İşlər Nazirliyinə çağrılıb. Baş vermiş hadisə ilə bağlı ciddi narahatlığımız və narazılığımız ifadə edilib və Azərbaycan diplomatik nümayəndəliyinin təhlükəsizliyinin təmin edilməsi tələbi qarşı tərəfin diqqətinə çatdırılıb. Qeyd edilib ki, son zamanlar bu kimi hadisələr sistemli xarakter alıb. Son zamanlar xarici ölkələrdəki erməni icmalarından radikal üzvləri tərəfindən Azərbaycanın diplomatik nümayəndəliklərinə qarşı hücumların sistemli xarakter daşıması, o cümlədən Washington, Paris, Beyrut və digər şəhərlərdə səfirliklərimizə qarşı törədilən hücumlar və vandallıq aktları ciddi narahatlıq doğurur. Xarici ölkələrdəki diplomatik nümayəndəliklərimizin təhlükəsizliyinin təmin edilməsi ev sahibi ölkəsinin beynəlxalq konvensiya ilə üzərinə götürdüyü öhdəlikdir. Bununla bağlı olaraq baş vermiş hər hansı bir insidentlə bağlı müvafiq araşdırmanın aparılması və səfirliklərimizin, eləcə də diplomatlarımızın təhlükəsizliyinin lazımi səviyyədə təmin edilməsi tələbini bir daha vurğulayırıq. Xatırladırıq ki, Ermənistan 1991-ci ildə müstəqilliyini bəyan etdikdən sonra Azərbaycana qarşı ərazi iddialarını həyata keçirmək məqsədi ilə terroru dövlət siyasəti vasitəsinə çevirib və Azərbaycanın ərazilərinin işğalı prosesində ölkəmizin müxtəlif yerlərində terror vasitələrindən geniş istifadə edib. Habelə, Bakı şəhərində terror aktları törədiblər. Məlum olduğu kimi, dünyanın müxtəlif ölkələrində çalışan 24 türk diplomatı erməni terrorunun qurbanı olub. Təəssüflə qeyd edirik ki, nə son günlərdə baş vermiş hücumlar, nə də hələ 2020-ci ildə Avropa paytaxtlarında, habelə Los Angeles şəhərində Azərbaycan diplomatik nümayəndəliklərinə, həmçinin Azərbaycanlı icma üzvlərinə qarşı edilən hücumlarla bağlı açılan cinayət işləri çərçivəsində heç bir təqsirkar məsuliyyətə cəlb edilməyib. Məhz bu cəzasızlıq radikal erməni qruplarını yeni təxribatlara əl atmağa cəsarətləndirir. Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi, xarici ölkədəki radikal qüvvələrin Azərbaycan diplomatik nümayəndəliklərinə, diplomatlara və onların mülklərinə qarşı yönələn və nifrətə əsaslanan cinayət əməllərini qətiyyətlə pisləyir və müvafiq ölkələrdə bu kimi təxribatların qarşısının alınmasına məsul olan qurumların vəzifələrinə tam məsuliyyətlə yanaşmasını tələb edir. Xarici ölkələrdəki diplomatik nümayəndəliklərimizə qarşı edilən hücumlarla bağlı aparılan istintaq tədbirləri Xarici İşlər Nazirliyinin nəzarətində saxlanılacaq deyə nazirlikdən bildirilib.